İspaniyanın müdafiə naziri Margarita Robles koronavirusun yayılması ilə əlaqədar yaranan böhranı dünya müharibəsinə bənzədib. Biqazın Rentruya istinadən verdiyi xəbərə görə bu barədə Mundo qəzeti yazır. O, hazırda həmkarluq etməyin və insanları xilas etmək üçün çalışmağın vacibliyini vurğulayıb Biz dünya müharibəsinə bənzər tarixi yazmaqdayıq. Bu indiyədə görünməmiş bir vəziyyətdir, deyə Robles qeyd edib. Xatırladaq ki, İspaniyada 130 minlərdən çox adam koronavirusa yoluxub, 12 minlərdən çox bu xəstəlikdən ölüb. Son məlumatlara əsasən ümumilikdə dünyada 1 milyon 200 minlərdən çox yoluxma hadisəsi qeydə alınıb. 64 minlərdən çox adam koronavirusdan dünyasını dəyişib.